baş tutmaması için. Üçüncü dəfə talana, yalana, monarxiyaya yox mitinglərinin belə izdihamlı olmaması üçün nələr etmədilər? Buradan canlı yayımı dayandırdılar, internetin sürətini saldılar, təşkilatçıları həbs etdilər. Hörmətli aktyorumuz da daxil bir neçə nəfər işdən çıxardılar. Yüzlərlə təşkilatçını polisə aparıb hədələdilər. Çünki rəqabətə hazır deyillər. Çünki haq sözdən qorxurlar. Bunlar düşünürdülər ki, silahından, yeməyindən, paltarından kəsib oğurlayıb offshore hesablara göndərdikləri əskərlərin səsi çıxmayacaq. Bunlar düşünürdülər ki, milyonlarla işsiz vətəndaş onsuz da bir tikə çörəyinin halındadır. Onlar meydanlara toplaşıb bu oğurlara dur deməyəcəklər. Bunlar düşünürdülər ki, onsuz da 130-150 manat pensiyaya möhtac etdikləri ağıl vətəndaşların halı yoxdur meydanlara çıxmağa. Onların səsi gəlməyəcək. Amma indi acıqlıdırlar. Acıqlıdırlar ona görə ki, onların hamısının əvəzinə siz varsınız. Siz onlara zülm etmirsiniz, siz özünüzə zülm edirsiniz. Zülm yerdə qalmır. Zülm zəminkarı Allah var. Siz ondan qorxun. Ona görə ki, haqqı tapdaladıqca nə qədər siz bu milləti ayaq altına alasınız, siz o qədər özünüz rüsvay edəsiniz. Bizi o vəziyyətə gətiriblər ki, bizim arzularımız da qısırlaşıb. Artıq bu ölkənin vətəndaşı 3 gün dalbadal qaz gələndə də sevinir. Bu ayın kredit borcunu ödəyəndə də sevinir. Yağış biraz az yağanda da sevinir. Çünki bütün bunların olmamaq ehtimalı var. Çünki o yağışın çox yağanda ölkəni fəlakətə çevirmək ehtimalı var. Neft gəlirlərini talan edib, milyardları oğurlayıb xaricə daşımaq, xalqı bitkə çörəyə möhtac qoymaq mənəvi terror deyilmi? Korrupsiyoner qudurğan insanları vəzifəyə təyin edib, onlara dövlət vəzifəsi verib, savadlı, dürüst, namuslu insanları həbsxanada çürütmək, ölkədən dərgin salmaq mənəvi terror deyilmi? Övladına Dubai'da 76 milyon dollara mülk alıb, kasıb insanları 115 manatın